Biz Ağdamın Ağdam o izi zapnaqqasındayım. Həqiqətən mən gəldim. Çox möhtəşəmdir. Burada təsəyə gətirin ki, aprel döyüşlərində bu zapnaqqa neçə tona kimi aprel döyüşlərində dəstək olub burdan dövlətimizə, beyzində. Şəhid ailəsi gəlir ki, məlim, imkanım yoxdur, yolda qalmışam beyzin, bu zapnaqqa beyzin dərhaldır ki, kömək eləyəmi. Yəni, bu doğrudan bu zapnaqqa mənə çox belə əziz oldu. Gəldim buranın çəkilişinə eləmək, həqiqətən də. Bu cür insanlar həqiqətən də vardır. Müstəsahifdoğlu informasiya presi aldım.